biz üstünlük verdiğimiz çatdırılma şərtli DDP Experts'dir. Biz daha çox Experts'lə işləyirik, %95 müştərilərimizlə. O səbəbdən də DDP deyil də Experts olaraq nəzərə alsaq, bizim qiymət təklifimiz $155 deyilmaniyimiz. Belə deyək, həmin şərtlərlə $155. Bəli. Və bizim bu qiymətlə paralel olaraq təklif olunan mallara bizim zəmanətimiz də var. Bir il zəmanət veriyor. Ondan sonra da zaten bir il yazılı zəmanət etsə də biz malımızın sahibi və hər zaman malımızın da arkasında hansı problemlər olar. Baxın, biz əvvəlcədən də qiymət qarışdırmalar eləmişik və tədarüsçülərin bizə verdiyi qiymət, siz qeydədiyiniz qiymətinin belədiyim çox aşağısında bir qiymətdir. Həmçində onlarda da öz malları üçün zəmanət şərtləri var. Çatdırılma şərtlərində razılaşma olar həmin şirkətlərlə. O səbəbdən ona görə də mən istəyirəm ki, bu qiymət təşkilində öz endirimimizi eləyəsiniz, ümumi. Bizdə say da az sayıda, ildə 50 min gələn bizdə ola bilsin. Yaşıl enerjidir, il tələbat artır. Biz vurguladığınız kimi, biz qiyməti aşağı edə bilərik, amma o növbəti mərhələlərdə ilkin olaraq biz partnyorun təqdim elədiyi qiymətdən o qiymətin üzərindən danışa bilərik. Orada təbii ki, biz endirimlər, yəni bazara gəlmək və biz satış hədəflərini bu 50 minin üzərində və ödəniş məsələsində bizim ilkin ödəniş faizini siz 50% üzərində edərsinizsə, biz o qiyməti biraz da aşağı endirə bilərik. Sizin üçün endirim. Baxın, qiymət ödəniş məsələlərindən öncə bildirmək istəyirəm, sizdə minimum istehsal həcmi yoxdur. Bir məhsula, yəni bir ədəd də verə bilərsiniz, 5000 ədəd də verə bilərsiniz. Biz bunun qarşılığını bu 1 yox, 5000 yox, 50.000 ədəd minimum istehsal həcmi istəmişdik və bu malı sizdən almağı planlaşdırırıq. Bir ədəd üçün qiymət təşrifiniz $150 olduğu halda, təbii ki, $155 olduğu halda, bütün istehsalçılar bunu 50.000 üçün artıq müəyyən diskont, müəyyən indirim mütləq eləməlidir. Hansı ki, bütün təhsilatçılarımızdan bu prosesdə ilk növbədə aldığımız həcmi soruşur. Əgər aldığımız həcmi artırılırsa, qiymətdə kifayət qədər indirim alır. Ona görə də ilk növbədə qiymət indirim haqqında danışmaq istəyirəm. Qiymət maliyyə tərəfdən danışacaq. Qiymət endirimi və ümumi razılaşma üçün mən düşünürəm ki, biraz açıq oynamaq lazımdır, açıq danışmaq lazımdır. Bu səbəbdən də mənə elə gəlir ki, qiymət endirimindən əvvəl sizin hədəf qiyməti almaq bizim üçün daha önəmlidir. Sizin hədəf qiyməti alsaq, hədəf illik verəcəyiniz həcmi bildik, 50 min dediniz, onu artırmaq məsələlərini danışsaq, məncə ortaq bir kompromisə gələ bilərik. Belə bir şey deyə bilərik. Biz özünüz bilirsiniz ki, Xəzər regionunda ilk və ən böyük şirkətik ki, sizlə əlaqə saxlamışıq. Sizin də bu ərazidə, bu bölgədə genişlənmə strategiyanız var, özünüz bilirsiniz. Və bu regionda da demək olar ki, bu sahədə heç kim olmadığına görə, yəni ilk bizim şirkət qabaqçı olacağına görə, getdikcə bu sahə genişlənəcək. Yəqin ki, gələcək illərdə 100, 150 min, 200 min, bəlkə də 500 minə qədər çatacaq panelər sifariş verə bilərik sizdən. Bu da sizin istehsalınızı və genişlənmənizi dolayısıyla da marjanızı artıracaq. O zaman biz də belə bir təklif edə bilərik ki, nəzərə alsaq ki, biz bu ərazidə böyümək istəyirik. Sizin gələcək təklif vədinizi də başa düşürük. Onda biz də sizə belə bir təklif edə bilərik ki, sizin gələcək alış miqdarları artarsa, həmin dediyimiz miqdarlara çatarsa, sizə ekskluzivlik verərik bazarda və bu da sizin Qafqaz regionunda, Qafqaz regionunda əlinizi daha da gücləndirər və daxili istehsalatdan, daxili bazardan çıxartda xarici da sata bilərsiniz. Yəni, onun üçün sizə ekskluzivlik üçün sizə daha ekskluzivdə qiymətlər veriləcək.
Belə deyim də sizə. Amma İlk başqa bir bazara giriş qiyməti olaraq biz bu qədər yüksək qiymət təklif etsək, alıcılar da bunu normal qarşılaya bilər və ümumiyyətlə bu bazar ümumiyyətlə genişlənməyə bilər. Ona görə də sizdən maksimum dərəcədə endirim tələb edirik ki, biz bu bölgədə həm özümüz, həm də sizinlə bir yerdə, yəni partnyorluğumuz baxımından bu səbəb artımı reallaşdıra bilər. bu səbəbdən hədəf qiyməti istəyirik biz. Biz minimum illik sifariş 50 min ilə hədəf qiymətimiz 100 dollarla üstünlük verdiklərimiz ödəniş şərti net 60-la siz fikirləşin bizə son endirim qiyməti. Mənə bir şey maraqlıdır. Sizdə 60-ın 40 ödəniş şərti ilə. Yox, 60 Nə edirsiz? invoice kəsildikdən sonra, yəni 60 gün ödənişlər 60 gün ərzində reallaşdırılacaq. Əslində bu bizim ödəniş strategiyamıza da biraz uyğun gəlmir. Bilirsiniz ki, ən çox xarici şirkətlərlə işləyənlər, daxil olmayan xarici şirkətlərlə alış strategiyalarında da bu tip satışlara satış şirkətlər getmirlər. Çünki 60 gün kifayət qədər çox müddətdir, 45 iş gün deməkdir hardasa. Yəni bu qədər müddət nəzərə alsaq ki, biz bölgənin ən böyük istehsalçılarından biririk. Bu qədər, yəni bizim bu qədər gözləməyimiz biraz da alınmır, istehsal baxımından da alınmır. Çünki istehsalda istifadə olunan mallar, istehsalat xərcləri, bu kimi xərclər var. Ona görə də bizim normalda, yəni işlədiyimiz, ekskluziv olmayan müştərilərlə işlədiyimiz, normal müştərilərlə işlədiyimiz qiymətlər, yəni bu qiymətlər və şərtlər bu şəkildədir ki, biz başlayırıq 150 dollardan 20, yəni sizin əslində tələb elədiyiniz miqdar bizim üçün o qədər də böyük miqdar olmadığı üçün ona görə biz normal satış deyirik burada. 150 dollar və 70-in 30 ödəniş şərti ilə işləyirik biz normal. 70% avans olaraq ödənir, sonra 30% mal təminində ödənir və bizim göstərilən zaman. Bildiyiniz ki, bizim Avropada yəqin ki, siz müəllim bayaq ilk dəfə vuruladı ki, 155 dollar əslində sizin üçün o qiymət hədəfi əl çatan. Elə deyil. Yox, hədəksinə deyil, çox yuxarı bir. Çox yuxarı. Biz Çox yuxarı, ona görə də endirim istənildi. Bizim, belə deyim, siz yəqin ki, bizim Avropada daha kiçik alıcılarımız var ki, ikinci əl olaraq, siz onlara ulaşa bilirsiniz, onlardan məhsul ola bilirsiniz. Və biz burada birinci əl olaraq sizə üstünlüyümüz, daşıma üstünlüklərimiz var, sizə verə biləcəyimiz ki, hansı ki, birbaşa bizim anbardan birbaşa sizin anbara daxil olan məhsullar və siz məhsulu artıq ikinci əldən yox, birbaşa bizim özümüzdən və yarana biləcək hər hansı məhsulun keyfiyyəti ilə bağlı, istər digər hər hansı bir sıxıntılarla bağlı birbaşa bizim özümüzə çıxa bilirsiniz və birbaşa biz anında həmin məhsulu, məsəl üçün siz daha bir Yəni zəmanətini birbaşa istənildi. alanda siz onun tutaq ki, zəmanəti olsun, quraşdırılması olsun,